axşamınız xeyir, xoş gördük sizi. Bugün sizinlə biz nə hazırlayacağıq? Şokolad pizzası. Eşitmişdiniz beləsin. Yəqin ki, eşitmişsiniz. Çünki iki gündən bir reklam olur televiziyədə. Və dedim ki, mən bundan pişirə bilərəm. Görək pişirə bilərik ya, yox. Gərək elə gedib dükandan alaq. Biz hər şeyə qadirik. Hər şeyi bacararıq. Elə deyilmi? Xanımlar, gəlin masa başına. Başlayaq pizzanı pişirməyə. Bunun üçün, xəmir üçün bizə nə lazım ola bilər? Un, xama və ya qatıq, yağ, şəkər tozu, kakao, biraz qabartma tozu, biraz vanilin. Mənə elə gəlir ki, bu xəmir üçün bəs eləyəcək. Daha sonra üstünə lazım olan şeylər nə ola bilər? Pizzanı adətən tamat sürtürük də. Burada isə pişmiş qatlaşdırılmış süt, yəni zqoşonka, varyonka, şokolad, marshmallow, qara şokolad. Ağ şokoladım yoxdur evdə, araksım var, o da ağ rəngdədir, məncə yarayar, onu götürdüm. Və salam, lazım olsa ağ, qara, sürlü şokoladdan istifadə edə bilərsiniz. Bunları hələ qoyuram qıra, mənə elə gəlir ki, onlar lazım olmayacaq. Gəlin xəmiri hazırlamağa başlayaq. Üstü üçün lazım olan ərzaqları qoydum qırağa. İndi yağı qoyuram qabıma və əridirəm. Burada 30 qram yağ var, çox deyil. Yağı bir balaca əritdim. İndi onun içində kakaonu qarışdıracağım. İstəyirəm ki, xəmirim rəngi kakaolu olsun. Duz əlavə edirəm. Və burada şəkər tozu var, onu da əlavə edirəm. Fikir verdiniz, yumurta yoxdur burada. Mən elə gəlir ki, onu heç bura qoymağa ehtiyac yoxdur. Əsas odur ki, həm rəngimiz, həm tamımız ləzzətli olsun. Mən qatıq götürmüşəm, xamam yox idi. Bir qaşıq qoyacağım. Lazım olsa onu da əlavə edəyərik. Bunu da qoydum ki, burada şəkər var, o ərisin. Heç bir şeydən istifadə eləmirəm, nə mikserdən, nə bir şeydən. Sözün düzü mənim çox yeməklərim elə belə birdən-birə əmələ gəlir. Bir azacıq vanilin. Vanilin çox da qoymaq olar, ziyan yoxdur. Bir kofi qaşığı görsünüz, bu heç çay qaşığı da deyil. Və yarım kofi qaşığı da qabartma tozu əlavə elədim. Unu da əlavə edirəm. Hamısını qoyacağım. Burada 100 qram un var. Mənə gəlir hətta bu çoxdur. O qatığı da bura əlavə eləməli olacaq ki, xəmirimiz alınsın. Biraz qarışdıraq. Mən bura bir qaşıq da qatığı əlavə elədim. Çünki quru alındı. Videonun altında yazacağım nə qədər nə qoymuşamsa. Çünki bu eksperimentdir. İndiyə qədər mən belə şey heç hazırlamamışam. Nəinki hazırlamamışam, ha? Hələ heç yeməmişim də. Bir kündə, ovcunuz boyda bir kündə. Yayacağım bu kündəmi. İstəyirəm çox da qalın olmasın. Biz gördüyümüz o düpbədüz olmur. Əsl baxırsan, əllərinə o yana bu yana xəmiri atırlar, pizza olur. Mənə elə gəlir, mən elə reklamda gördüyüm pizza bu boyda idi. Bir bağlaca da. Və artıq məncə bunun üstünə yaymaq olar, amma istəyirəm onu qoyum bir azacıq, elə bil ki, pişsin. Daha sonra üstünün şirəsini yayım. İndi belə hamarlayaq. Və
Yəqin ki dedim, demədimsə bir də təkrar eləyim. Sobanı artıq yandırırıq. Çünki bizə isti soba lazımdır. Bunu da çəkəcəyim üstünə. Sonra qoyacağım. Bildiyiniz kimi bu varyonkadır, ya iriskadır. Hansı olursa olar. Qəşəcə bunun üstünə yayacağım. Baxın, beləcə üstünə yaydım. Bəlkə də sizə çox yaxşı görünür. Çünki eyni rəngdədir demək olar. Vəli, üstümə keçirdim kağızımı. Aparım, onu qoyum sobaya. Bir azacıq elə bil ki, özünü tutsun. Çünki mənə elə gəlir ki, bunun üstünə indi şokolad qoysam, şokolad əriyər və xəmir bişməz. Baxın, artıq xəmirimi çıxartdım mən sobadan. O, görürsünüz, artıq qurmuş kimidir. Qurmuş deyəndə ki, bişmiş kimidir. İndi axı deyirik, bu şokoladlıdır. Ona görə mən şokoladdan bir azacıq rəncələdim. Və bunu hər yerinə istəyirəm səpələyim. Onsuz da sobaya qoyacağım bir az. Bu arada əriyəcək özü üçün yavaş-yavaş. Ya bunu çoxlu rəndəliyib belə qoya bilərsiniz. Aha, burada görünə qədər var. Mən elə bir domatı hamısı döküldü. İndi bunun üstündən parça-parça şokoladlarımızdan biraz qoyaq. Qara şokoladlardan da bu. İçində görürsünüz, bir də südlüdən də var. Şokoladlar artıq əriməyə başladı. Çünki istidir. Qoyduqlarımı yerindən artıq tərpədə bilmirəm. Yəni, yapışır o dəqiqə pizzaya. Biraz marshmallow qoymaq istəyirəm. Yəni, o ağ hissəsində. Çünki ağ şokolad almamışam. Yəni, bunu hazırlıqsız da eləyə bilərsiniz. Çünki niyə? Xətrinizə yəsə bir şirin şey düşdü. Adam fikirəşir, görürsən, nə pişirim ki, belə həm çox əlimi bulamayım, həm yaxşı olsun, şirin olsun, tamlı olsun. Belə bir şey fikirəşə bilərsiniz sizdə. Xəmiri az, şiriniyyatı çox. Bu, arahisdir. Və bir az da qara şokolad. İçində semiçkə olur. Bu, xırda-xırda belə şokoladlar olur. Kişmiş olanı var, semiçkə olanı var. Və indi şokolad doldu durnaların altına. Burada şokolad azdır. Bunu indi bir dəqiqəlik də yenə sobaya qoymaq istəyirəm ki, bu şokoladlar bir az elə bir ki, özünü buraxsın, bir az ərisin. Bir də yenə də sobaya. Bir dəqiqəyə, cəmisi bir dəqiqəyə. Və heç bir dəqiqə keçmədi. Mən sobanı söndürmüşdüm. Sobanı söndürməyimə baxmayaraq, ora qoyan kimi həm marshmallowlar yumşaq oldu, həm şokolad əridi, işıldadı. Yəni, artıq pizzamız hazırdır. Yerləşdirdik. İndi bu qalsın, soyusun ki, bunu kəsə bilək. Yoxsa şokoladlar krem kimi dağılacaq. Biraz gözləyək, sonra kəsək, şəkilini çəkək. Vəssalam. Baxın, pizzamız soğudu. Artıq onu kəsə bilərik. Şokoladlı pizza çox ləzzətlidir. Siz də hazırlayın. Xoşunuz gəldisə, like edin.
rəylərinizi yazın. Özümü saxlaya bilmirəm, yemək istəyirəm bunu. Şəkilini çəkim. Çox gözəl alındı, tamı da əladır, biraz ucundan tamına baxdım. Bir arzum var, reklamda olan şeyi ürəyiniz istəyirsə hazırlayın, qorxmayın, sizdə də alınacaq. Və o reklamda qalıb sizi tam arıza eləməsin. Yəni ki, siz hər şeyi bacararsınız. Xoşunuz gəldi, xoşunuz gəldisə videonu paylaşın. Qızıl əlləriniz xariqələr yaradar. Canınız sağlam, özünüz xoşbəxt, cibiniz dolu, eviniz ruzu bərəkətli olsun. Sağ olun, sağlıqla qalın. Videonu paylaşmayı, like etməyi və abunə olmayanlar abunə olmağı yaddan çıxarmasın. Xudahafiz, görüşənə qədər.